Horvat. Elvin Yunuszade. Top Hadze'ye karşı. Çoğul uyramıştı ve indi içerine zərbəsi yerine getirilecek. Cərmə zərbəsini Rəhman Acıyev yerinə yetirəcək Bakı komandasında. Tərlan Əhmədov kənardan tapşırıqlarını verir. Rəhman Acıyev qapı qarşısını ötürmə və Stamenkoviç yumruqlarla topu uzaqlaşdırır. Acıyev qapı qarşısını ötürmə və qayda pozuldu. Stamenkoviçə qarşı İbrahim Karbo qaydanı pozmuşdu və artıq əlavə olunmuş 2 dəqiqədə. Başa çatır. Və Elçin Məmmədov ilk hissəni yekunlaşdırır. Əziz tamaşaçılar, Bakı futbol klubunun təlim məşq bazasının stadionunda keçirilən ilk hissədən və meydandan çıxan futbolçu isə Ramazan Abbasovdur. Novruz Məmmədov oyuna daxil oldu. Larında da olsa Flavio